aniqladı. Sizlərin məhəlləngizdə şördə həkim buğa məcburlab məhəlləngizdən məcburi rəvişdə çıxarış buldu mu həşərə? Bu yerdə bu məhəlləmizdə alıb barğan həşərə heç qanday idara təşkilatını, hakimiyyətini varalaşmışdı. Heç qaysının alaqası yox, heç qanday məcburlaşı yox. Bu həşər məcburi mehnətə kirmiydi. Xalqımız, özəyimiz yaşlar məhəllədə yaşlar təşəbbüs bilən çıxıb, kətdə yaşlı insanlarımızla uçraşıb, şu nəsəni təşkilləşdirdik. 2 martda tuprak arası işlərini başladık bizə. Mart ayının şu ortalarında gəlib, hələ o vaxt qatı karantin başlanmağa vaxtında şu nəsələrdir, maskada qan xaldan şundan ham ektik şu nəsələrdir. 2020-ci il Umuxan Xəşəri 15-ci, 16-cı yıllar şimdi de elan kılındı. Şüphe et kıldık bize bu işte. Hala o vaxta hiç kandı demek ki hükümet tamamen çeklerle nela bulunmağa neden? Yerde başlağımız bu işimizi. Yerde. Ben özüm baş bulup durganma. Bir yerde bize de halkımızı, özünü, kokuşu bilen kılgan mihnetini kimdir gharaz niyette mecburlaş deyip durur. Lakin bunda hiç kandı təşkilatlardı, hakimiyyətdi məcburlağan nəsi bulmadı. Azı birçilikdə köçəmizi abad qılış üçün şu işli qılğanımız. Bu rəsimə qanday qarı sizin arasında mı siz göründənsiniz? Peyğəmbərimiz üçün bir hədisi var. Şimdi o dedi, axır zaman gegəndə dedi, kıyamət bol yatırğan bulsam dedi, bir köçə tutdur. Bizə bu qarı eləmiş şu gəp qayıtdı. Dişdi bizə özlərimizə fərz edilərimiz. Demek sizlerin şu yaxşı niyyətdəki xeyirli işlerinizin kimdir? Xaraz niyyətdə faydalı. Xaraz niyyətdə Özbekistan'a bu karşı iş kılgan yiyin dərəcə gəbartdır. Doğru mu sizlerin aynan dumanınızı, dumanınızı? Mən bunu adamla şu Özbekistanımızın düşmanı da biləmək. Üçün bizə de azı bir çelikimiz yok edecek. Ha, niyyətdə. Niyyətdə şunu oldu. Xaraz niyyətli internetə çıxarğan şu xaraz niyyətli adamlara da az qana rəhmət açacaqman. İndi şular baxana yaxşı yaman nədə çıxarğan olsa da, qaysı yol bilən çıxarğan olsa da, şular baxana xalqımız şu işləri görədi, xalq gözü belədi baxasını. Siz şurada yaşayırsınız, şu hududda. Yakında şu ictimai tarmaqlarda çıxan rəsmə qanday baxa bilərsiniz? Biz şurada məsələn uzun şurada yaşayırmamız. Bugün şimdi gələ yatırdım, qarasam xalq şu müxəşər oldu. İndi biz hələm üzərimizə şurada bir yardım etəli üzərimizi, xıssamızı qoşalıdır. Şurada xalq bilən bir gəlifiyyət gençimiz. Kim nedir tezikı ya bir kim nedir mecburlaş? Bir o bize ya kim tezikı tezik başka mesela bu olsun bilemez ki. Üzerimiz için ki mesela bu şey. Yeten bir gün üzerimize şurada faydası diye başka bu kis olur. Neyse çan bang tutadı dedi. Şurada kendi üzerimizde halkını kömekinde ettik şu işini. Hele bundan başka hele köp işler bir lan. Kudak alsa asfalta temizleyen engellerimiz var. Hele bundan bu üzerimiz halkla birlikte kömekleşip emmemiz bir ağız bıçılık etip asfalta çiniyetimiz var. Muğam heşerdese bize heşerete öğrendik bunun için.